bilirdim ki tez qayınana olacam çünki ilk övladım qızdır qızlar tez ailə qurduğu üçün buna şansım var idi qızımın və ümidin ailə qurmasında böyüklərin əli yoxdur bu cavanların özlərinin bir-birinə olan baxışlarından və ünsiyyətdən olan münasibət olub biz də onların izdivac fikrinə yox demedik alim qasımovun ilk nəvəsinin toyu idi bir də fatimə ailəmizin sevimlisidir ona görə sevinirdik bu sözləri əməkdar artist fərqana qasımova rejissor nail nayiboğlunun qırmızı youtube layihə əsində açıqlama verərkən deyib. Xanəndə qızı Fatimənin xalq artisti Natiq Şirinovun oğlu Ümidlə ailə qurmasından danışıb. Qasımova Natiq Şirinov necə qodadır? sualına Allah bu sevinci nə bizə, nə oğlan evinə çox görsün. Əsas odur ki, Natiq Şirinov evinə gələn o qızı, gəlinini öz övladı kimi sevir. Cavabını verib. Xanəndə tezliklə nənə olmağı arzuladığını da gizlətməyib. Fərqanə Qasımova həyat yoldaşını bağışlayıb sualına ifaçı hər reaksiyasını verib. Qeyd etdik ki, Qasımovanın həyat yoldaşı Elnur Evlamov həbs edilib. O, cinayət məcəlləsinin 180.2.4-cü soyğunçuluq və 178.3.2-ci tələduzluq maddəsi ilə təqsirli bilinir. İş üzrə zərər çəkmiş qismində Alim Qasımovun həyat yoldaşı Tamilla Aslanova və qızı Fərqana Qasımovanın prodüseri Rəşadət Fərzəliyev tanınıb. Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Elnur Məvlamova 9 il həbs cəzası verilib. Xalq artisti Alim Qasımovun evindən pul və qızıl zəyinə əşyaları oğurladığına görə həbs edilən kürəkəni El Mevlamov Bakı Apellyasiya Məhkəməsinə şikayət edib. Onun həbs müddəti 1 il azaldılaraq 8 ilə endirilib. Fərqanə Qasımova bir neçə il bundan əvvəl rəsmi olmasa da həyat yoldaşından ayrılıb.